Hər vaxtınız xeyir, dəyərli YouTube izləyicilərimiz. Videoya keçid almazdan öncə hər birinizdən xahiş edirik ki, maksimum sayda abunə olun, videolar bəyənin və kanala dəstək olun. COVID-19 pandemiyası ilə əlaqədar vəziyyətin hələ də qeyri-qənaət bəxş olduğu nəzərə alınaraq, Azərbaycan ərazisində tətbiq olunan xüsusi karantin rejimi bu gündən 2020-ci il 30 sentyabr saat 00:00-dək uzadılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah qərar qəbul edib. Qeyd edək ki, Azərbaycan ərazisində tətbiq olunan xüsusi karantin rejimi 31 avqust saat 06:00-da başa çatmalı idi. Bununla belə, virusa yoluxma dinamikasına və mövcud sanitar-epidemioloji vəziyyətə uyğun olaraq Cəllabad, Gəncə, Masallı, Mingəçevir, Yevlax şəhərləri və Bərdə, Goranboy, Göygöl, Xaçmaz, Salyan rayonları 2020-ci il 31 avqust tarixindən etibarən sərt karantin rejimi zonasından çıxarılıb. Yoluxma hallarının yüksək olduğu Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda bəzi əlavə məhdudiyyətlər hələ də davam edəcək. Ölkə üzrə muzeylərin və sərgi zallarının fəaliyyəti ilə bağlı məhdudiyyətlər aradan qaldırılıb. Xüsusi karantin rejiminin qaydalarını riayət etməklə və 10 nəfərədək qruplarda fərdi tədris və repetitor xidmətlərinə icazə verilib. Sanitar-epidemioloji vəziyyət təhlil edilərək, rayonlararası gediş-gəlişin tam açılması məsələsinə təkrar baxılacaq. Sərt karantin rejimi mövcud olan şəhər və rayonlarda həftə sonları aşağıdakı tarixlərdə ictimai nəqliyyatın fəaliyyəti olmayacaq. 5 sentyabr saat 00:00-dan 7 sentyabr saat 06:00-dək, 12 sentyabr saat 00:00-dan 14 sentyabr saat 06:00-dək, 19 sentyabr saat 00:00-dan 21 sentyabr saat 06:00-dək, 26 sentyabr saat 00:00-dan 28 sentyabr saat 06:00-dək, Bakı metrosu isə 15 sentyabr saat 06:00-dək işləməyəcək. Operativ qərargah virusa yeni yoluxma hallarına yol verməmək üçün bir daha bütün vətəndaşları tətbiq olunmuş karantin rejiminin tələblərinə və tibbi profilaktik qaydalara riayət etməyə, sosial məsafə saxlamağa, tibbi maskalardan istifadə etməyə çağırır.